Hər vaxtınız xeyir olsun. Bir daha əziz qızlarım, deməli mən sizə bayaq bir video göndərmişdim. Səhifəyə girib strukturumda komandamı necə izləyə bilirəm, strukturumu necə idarə edə bilirəm. İndi isə mən sizə komandanızda olan əməkdaşların hansılar ki, uzun müddətdir heç bir məhsul vurmurlar, lakin hesablarında bonusları qalır. O səhifəyə hardan baxmaq lazımdır, onun qaydasını öyrətmək istəyirəm. Baxın, həmişə olduğu kimi kod şifrənizi şəxsən özünüz rəhbər olaraq kod şifrənizi yazırsınız, səhifənizə daxil olursunuz, back office-ə keçirsiniz və burada bayaq göstərdiyim kimi hesabatlar bölməsinə daxil olursunuz. Hesabatlar bölməsində hamısını seçirsiniz və gəlirik aşağıya. Burada nəyə baxacağıq? Burada İmtiyazlı müştərilərin və birinci xəttdən məsləhətçilərin bonusları üzrə hesabat. Bir də deyirəm, imtiyazlı müştəri və birinci xəttdən məsləhətçilərin bonusları üzrə hesabat. Birinci xətt nə deməkdir? Şəxsən öz adıma qeydiyyat etdiyim əməkdaş deməkdir, yəni məsləhətçi. Baxın, burada buna keçid etməzdən öncə yanında ulduz şəkli var. Bunun üstünə basıram, ulduzlayıram. Bu o deməkdir ki, mən onu ön cərgəyə gətirdim və hər dəfə mənə lazım olduqca səhifəni açan kimi axtarmayacağım. Elə bax, buradan da baxacağım. Üstünə basıram, açılır. Bax, bu belə bir səhifə. Bu səhifədə sizə göstərir ki, əməkdaş hesabında nə qədər pul var. Baxın, mən indi adları göstərmirəm. Balansı göstərirəm amma. Baxın. 7 manat 13 qəpik, 6 manat 10 qəpik, 1 manat 71 qəpik. Bu sizə nəyə görə lazımdır? 12 manat 40 qəpik. Əməkdaş əgər misal üçün qeydiyyatdan keçib 2-3 ay məhsul vurub, sonra hardasa 3-4 ayda heç bir məhsul vurmursa, ya və yaxud 2-3 ayda heç bir məhsul vurmursa, onun balansındakı pulu siz rahatlıqla burada görə bilərsiniz. O özü başı qarışmış olsa da, çox strukturu öyrənmək istəməsə də, başı çıxmasa da, siz rəhbər olaraq bu səhifəyə baxıb ona məlumat ötürə bilərsiniz ki, misal üçün, Nigar xanım, sizin hesabınızda 18 manat 72 qəpik pul var. Əgər sizin kodunuz bağlansa, bu pul da şirkət tərəfindən mənimsəniləcək, yəni batacaq. Heyf olmasın deyənə öz hesabınıza məhsul vurun, götürün və bu pulu da rahatlıqla xərcləyin. Baxın, bu səhifədən siz rahatlıqla imtiyazlı müştəri və birinci xəttdən məsləhətçilərinizin bonus üzrə hesabatlarını rahatlıqla görə biləcəksiniz.